gecelerimi, həsrətini yaşayır. Yastığıma yağan damla damla gözyaşlarımda senin adını yazır. Gecelerin adı yok, geceleri karanlık. Yalvarıram sənə heç olmasa yuxularımda yanıma gel bir anlık. Seni düşündüğüm kadar hiç kesi düşünmedim. Seni aktardığım kadar hiç kesi aktarmadım. Sana vurulduğum kadar hiç aşık olmadım. Sen bir başkasan ya. Seni düşündüğüm kadar hiç kesi düşünmedim. Seni aktardığım kadar hiç kesi aktarmadım. Sana vurulduğum kadar hiç aşık olmadım. Sen bir başkasan yar. Sana ihtiyacım var. Yağışın nəğməsini duyabilir ürəklər. Yarı düşünmeyi qadağan etsək də biz əvvəl sözə baxmaz ürəklər. Ürəyim səni istər, səni istər xəbərsiz. Yalvarıram sənə heç olmasa yuxularımda yanıma gel bir anlık. Seni düşündüğüm kadar hiç kesi düşünmedim. Seni aktardığım kadar hiç kesi aktarmadım. Sana vurulduğum kadar hiç aşık olmadım. Sen bir başkasan ya. Seni düşündüğüm kadar hiç kesi düşünmedim. Seni aktardığım kadar hiç kesi aktarmadım. Sana vurulduğum kadar hiç aşık olmadım. Sen bir başkasan yar. Sana ihtiyacım var. Rəhim, onsuz da işıqları yandıb, yəni seçiblərdə çox gözəldir. Mən də yəni bəlli səbəblərdən yandırmadım, çünki məndə limit yox. Yine bir limit olur. Bir dəqiqədə. Sən ona görə demirəm də, sadəcə olaraq bir şey demək istəyirəm. Mən çox xahiş eləyirəm, məsəl üçün, restoran mədəniyyətini inkişaf etdirməyə ilk öncədə, yəni çox gözəl ifa eləyir, səs tembriniz var, arada səsinizi göstərdiniz, yəni ki, çox gözəl, hamı fikrini dəyişdi, həmən işıqları yandırdılar. Amma o ki, sakit olur, o bilirsiniz nədir, belə o pub, restoran mədəniyyətidir, orada sakit oxumaq, yəni belə, həm də ki, bu mahnı, populyar mahnıdır, amma müsabiqə mahnısı deyil. Çünki monoton mahnıdır, sadəcə şanson, belə danışmaq. Müsabiqədə, yəni müsabiqəyə uyğun məsələn mahnılar seçsəniz daha gözəl olar. Nə yaxşı ki, səsinizi arada göstərdiniz, məsələn tanış etdiniz və bir də bəzi orada notlar vardı, ora dəymirdiniz. Yəni öz bildiyiniz, öz istədiyiniz kimi bu da o bu havanı verirdi. Yəni restoran necə mahnılarını bu havası. Onu mən istəyirəm ki, yəni siz yeni başlayırsınız, yəni səhnəyə gələn gənclər profesional şəkildə başlayın, səhnə, televiziya üçün yəni ifalarınızı edin, daha gözəl onu. O ki, restoran həmişə var, yəni o həmişə var əsas belə. Buyurun. Mən həqiqətən də alqışlayıram və Məhəmməd xanımın dediklərində doğrudan həqiqət var. Bugün bəzən olur ki, sənətə gələn insanlar sənəti düşünməyərəkdən gəlirlər. Biz bugün onları çoxluq şəkildə görürük ki, bugün incəsənətə gələnlər yalnız və yalnız onu düşünərəkdən gəlir ki, mən tez ev alım, maşın alım, ay populyar olum, mən çıxanda şəhərdə kimsə mənə salam versin. Bunlar yanlış düşüncələrdir. Sənət sevir
doğru, dürüst sənətlə məşğul olanları, sənəti baxın, mən niyə görə burada peşəkar, məsələn, pedaqoqlara məsəl üçün şərait yaradılıb ki, bura çıxıb iştirakçılar bu cür insanlardan qidalansınlar. Həm sənətlərinin peşəkarları olaraq özlərini təsdiq etmiş sənətkarlardılar, həm də bu sənətin incə, zərif, maraqlı momentlərini öyrədəndilər. Yoxsa elə qoyardılar adi insanları ki, nə olsun, bugün o qədər populyarlar var ki, valla musiqidən başı çıxmır, açıq deyirəm. Biz çox istəyərdik ki, bugün səhnəyə addımlamaq istəyən insan mütləq şəkildə peşəkarcasına bu sənəti dərinliklərini öyrənsinlər. Tək bir mahnını öyrəndim, oxudum, gəldim, oxudum deyil. Bəli, əlbəttə yavaş-yavaş. Biz bunu ona görə deyik, valla sizə görə deyirik. Uğurlar arzulayıram. Çox sağ olun Elnur bəy, təşəkkür edirəm. Mən səni yandırmaq istəmirdim. Çevirdim, hətta dedim ki, elə bil çox gözəl oxuyur, amma nəsə çatışmır. Dedim, yox, dedim nəsə çatışmır, amma sən gözəl ifaçı ola bilərsən, gözəl oxuya bilərsən. Çünki sən oxumaq üçün doğulan insanlardansan, hiss edirsən hər şeyi. Bir insan oxuyanda əgər təkcə oxumaq bilirsin nədir, ürək də, beyin də oxumursa oxumaq lazım deyil ki. İstədiyini deməlisən, söyləməlisən. Oxumaq musiqili söhbətdir, ürəyini deməkdir. Bildiniz nə deməksə? Mən sizə uğurlar arzulayıram. Çox sağ olun, çox sağ olun. Rəvayət təsiri var. Bəli, Milli Konservatoriyanı bitirmişəm, amma tar üzrə bitirmişəm. Musiqiçi olduğu bilinirdi. Bax, musiqiçisən, gözəl ürəyin var, gözəl sesin var. Yəni, bir-birini tamamlayır. Səhnədə artıq səhnəni qəbul edə bilirsən. Məsuliyyət dərk edirsən. Bunların hamısını biz hiss elədik, gördük. Amma mən düşünürəm ki, xüsusilə konservatoriyada təhsil almışam. Mən inanıram ki, bizim bəstəkarlarımızın böyük əsərlərin ifa eləmişsiniz, öyrənmişsiniz, çalışmışsınız artıq buna. Siz əgər Azərbaycan musiqisinin klassik kompozitorlarının mahnılarını ifa eləyəsəydiniz, mən inanıram ki, bundan da gözəl ifa eləyəcəydiniz. Çünki ifanızda obraz var, ifanızda ürək var, ifanızda maşallah gözəl səsiniz var. Yəni, bunların hamısı bir-birini tamamlayır. Ona görə mən düşünürəm ki, sən artıq bu müsabiqədə iştirak eləyəcəksən. Seçim turundan sən keçdin. Fərq eləməz, sən hansı müsifi seçsən, bizim üçün fərq eləməz. Amma yəni, məsləhətimiz olur sənə ki, sənin səsinə düşən bizim klassik bəstəkarlarımızın əsərləridir. Onları daha çox gözəl ifa eləyə bilərsən. Amma oxuduğum mahnının da öhdəsindən çox gözəl gəldi. Sadəcə olaraq İlhamə xanım çox doğru buyurur. Bəli, tam razıyam Nasibə xanım. Mən özüm də elə xalq bəstəkar mahnılarını həmişə ifa edirəm. Bəli, inanıram. Burada ilk dəfə idi, yəni sənətkarların qarşısında çıxış edirdim. Çox gözəl, çox gözəl. İnşallah davamlı olaraq ifa edəcəm. Seçimi çox bəyəndim. Parizənimiz indi inşallah ki, gözəl mahnılar. Harla bir mahnı ifa eləyərsiniz, qəşəng. Kimi seçirsiniz? İndi seçiminizi deyin. Bəli, danışın da, maraqlıdır. Mən istəyirəm siz danışasınız. Biz danışırıq da səhərdən. Bax, fikir ver, yandırmayıb deyə işığı deyir ki, seçiminizi deyin, tez olun. Özü yandırmayıb, bax. Həqiqətən də 3 münsifdən indi İntiqam bəydir, Nasibəli xanımdır, Elnur bəydir. Hacan? Komandamda baxmayaraq ki, artıq yer yoxdur. Çox sevdim, çox xoşuma gəldi ifası. Yəni, işıq yandırdım. Amma heç bir fərqi yoxdur. Nə qədər çox istəyirəm. Mən sizi nə qədər düzgün anlayıram. Yox, bilmək istəyirəm, bilsin ki, səsi gözəl idi və ifası gözəl. Bəli. Yəni, bu sizi bir daha öz tərəfinə istiqamətləndirmək üçün söylənən sözlər deyil. Niyə də yox?
Mən Niyə başa də yox? düşmədim. Öpürəm. Nazpəri xanım deyir, yəni məni seçmə, hə? Yox, Nasbəri xanım düpbədüz oyun nümayiş etdirir. Nasbəri Bir dəqiqə. xanım Xalq seçim Nasbəri. Yox, yox, qulaq asırsan intiqam mənim. Necə Siz dedi? orada, siz orada. Günorta nəyimsiz, həzm eləyə bilməmisiniz. Əsəbi halda oturmuşsunuz. Nasbəri xanım tərtəmiz oyun nümayiş etdirir. O, yaxşı oxuyanları öz tərəfinə çəkir. Yox, görmədinlə dedik, məndə yer yoxdur, deyir, kimi istəsən seç. Yox, düpbədüz deyil. Baxmayaq, yəni mən, yox, yəni sonda demək istəyir ki, o yükün altına girəcək insan mən özüməm. Bəli. Və mən yaxşılarla bərabər yükün altına girməyə hazıram. Bəli, bəli, yox. Bəli. Amma siz Buyur, mən istərdim qardaşımızın fikri. Mən bilirəm, Nazpəri xanım nə desə düz deyir, amma elə deyil. sağa sərf eləmir. Deyirəm elə deyil. Yox, sadəcə sənə sərf eləmir qardaş. Deməli belə, burada əməli başı mübarizə gedir. Həri. Hə, deməli qardaş, məsələ belədir ki, 3000 sülh, yəni hər biri istəyir ki, öz komandasında səni görsün. Çünki mən Amma başa ən düşürəm. çox mən istəyərdim. Hə, niyə mən başa düşürəm bunu? Çünki bir var ki, elə bir iştirakçı var, onun üzərində daha çox çalışmaq lazımdır. Daha çox zəhmət tələb edir. Elə iştirakçı var ki, hazırdır. Sadəcə bir balaca istiqamət vermək kifayət edir ki, o ilə qalib olmaq asandır. Mənim də komandamda 16 nəfər ola bilərdi əslində. Və Elnur bəy, Nazbəli xanım yoxsa elə baxanda seçməyəcək qədər, elə baxma. Yox, intiqam müəllimdən. Yoxsa intiqam müəllim. O müəllimlərdən deyəsən konservatoriyada görüb çox. Onu seçməyəcək. Deyə bilərsiniz, buyurun. Mən ikinci bəndi ifa eləyəndə Nasbəri xanımdan enerji aldım. Mən onu istəyərdim Nasbəri xanım. Amma Elnur bəy də dəyərlidir mənim üçün, İntiqam müəllim də. Elnur müəllimin mən son vaxtlar slow musiqilərini çox dinləyirəm. Mən də lirik ifaçıyam. Allah razı olsun. Amma Nasbəri xanım. Amma Nasbəri xanımı seçirsiniz. Uğurlar canım. Bəli, bəli. Nəsə. Bəli. Nəsə. Təşəkkürlər. Təşəkkürlər.